necəməm bayram edim ki, bir ananın gözü yaşlı. Bir şəhid vermiş ananın ürəyin heç nə unutmaz. Onları heç kim unutmaz. Şəhidlərimizin adına inşa olunmuş bu onlarla və bundan sonra da bax belə açmışlar, yəni onların adına inşa olunmuş qulaqların açılışı, hansısa məktəblərə onların adlarının verilməsi, hansısa kişilərə onların adı verilməsi, bax belə bu münasibətlər, bu təcrübələr daha bəlli düşünəcək. Ucadan. Bura bak. Bugün şehrimizin adı Daşa Bulağın açılışında olduğu gün getirirəm. Vətən uğrunda döyüşlərdə öz canlarına, qanlarına, bütün oğullarına fəxr edir. Şəhidlərimizə Allahdan rəhmət, əzizlərinə səbir diləyirik. Bugün Balakən rayonunun Hənifə kəndində Hənifə şəhidlərinin adına və şəhid Sultan Mehdiyevin adına inşa olunmuş
gözəl bir bulağın açılışı oldu. Gəldiklərinə görə, göstərdikləri köməkliyə görə də Balakən rayonunun icra başçısı İslam müəllim Rızaev başda olmaqla Azad müəllim Balayev və Turan müəllim Dibirova və Hənifə bələdiyyəsinə öz dərin təşəkkürümüzü bildiririk ki, bizə bu gözəl bulağın inşasına aparılması üçün çox böyük, belə deyim, köməklik göstərdilər. Təşəbbüsü və dəstəyinə görə də Elşən müəllim Qarayevə öz təşəkkürümüzü bildiririk. Deməli, bulağın açılışı çox gözəl bir günlərə təsadüf olundu. Bildiyiniz kimi, bir neçə gün öncə Tovuz döyüşlərinin il dönümü idi, dostlar. O döyüşlər ki, Tovuzda başladı, Qarabağda qələbə ilə. Minnətdaram hər birinizə. İnşallah ki, gözəl bir bulaqlarımız başqa şəhidlərimizin adına da inşa olunacaq. Hər birinizə öz dərin təşəkkürümü bildirirəm. Sağ olun.